Salam. İsmayıllı rayonu Talış kəndində gözəl, səfalı, bax, panorama yerdə, bax, dağların, İvanovka dağlarının ətəyində, magistral yolun düz qırağında, bax, o qarşıdan görünən magistral yoldur, onun qırağında, həyətin aşağısından çay keçir, gözəl, səfalı bir gözəl yerimiz var, qəşəng. Bax, içində bir yarım tikili bir beləsinə yerimiz də var. Hə, bax, baxa bilərsiniz. Yolu, qazı, işığı, suyu, hər bir şəraiti olan bir yerdir. İnternet xəttinə kimi hər bir şey var. Yolun qırağında. İçində də meyvə ağaclarımız var. Təzə əkilən bax, qoz ağaclarımız, əncir ağaclarımız. Sonra tut ağaclarımız var. Təzə qələmlərimiz var. Bax, alma, armud, nə bilim, bütün meyvələrdən əkilib. Hamısından var. Təcili olaraq 10 sota yer satılır. Soruşan, bəyənib istəyən olub eləyəsinə desinlər. İki tərəfli panoramadır. Həm bu tərəfdən də dağların əhatəsindədir. Gözəl yerimizdir. Zəhmət olmasa baxarıq. Hə, bax, belə gözəl, qəşəng. Bax, içində ağaclarımız da hamısından da var. Magistral yolunda kənarında. Bax, o yolun kənarından keçir. Magistral yola da yaxındır. Hə. Gözəl, qəşəng yerimizdir. Hə. Bu həyət 21 sotadır. Bunun 10 sotası satışa çıxır. Sənədləri bu tərəfdən də bax, belə bir yerdən də bax, bu yandan da dağların panoramadır. Qəşəng dağların ətəyi. Gözəl bir səfalı yerdir. Maraqlanıb olub eləyən olsa desin.